Bu böyük şəxsiyyət Əbu Muhammed Həsən İbn Ali İbn Əbi Talib radiyallahu anhumadır. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Həsən və Hüseyin cənnət cavanlarının ən hörmətlilərindəndir. Həmçinin başqa bir hədisdə deyir ki, bunlar mənim nəvələrimdir, qızımın övladlarıdır. Allahım, mən onları sevirəm, sən də onları sev və onları sevən hər kəsi sev. Digər bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Həsən və Hüseyin mənim bu dünyada olan reyhanlarımdır. Yenə bir hədisdə rəvayət edilir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün Həsən və Hüseyini götürüb sahabələrin yanına gəlir. Həsən onun bir çiynində oturmuşdu, Hüseyin digər çiynində. Radiyallahu anhuma. Rasulullah sallallahu aleyhi ve sellem gah onu, gah bunu öpə-öpə sahabələrinə yaxınlaşır. Və nəhayət gəlib sahabələrə yaxınlaşanda sahabələrdən biri deyir, ya Rasulullah, sən onları çox sevirsən. Biz görürük ki, sən onları olduqca çox sevirsən. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, bəli, onları sevən kimsə məni sevmiş olar, onlara nifrət edən kimsə mənə nifrət etmiş olar. Həmçinin rəvayət edilir ki, bəzən Peyğəmbər sallallahu aleyhi ve sellem namaz qılarkən Həsən və Hüseyin gəlib onun boynuna çıxardılar. Səcdədəykən boynuna çıxardılar və Rasulullah sallallahu aleyhi ve sellem onlar ta onun boynundan düşənə qədər başını səcdədən qaldırmazdı. Hətta sahabələrdən kimsə yaxınlaşıb onları kənara çəkmək istədikdə Rasulullah sallallahu aleyhi ve sellem namazdaykən əli ilə belə işarə edib sahabəsinə onlara dəyməməyi buyurardı. Və namaz bitirdikdən sonra sahabələrinə deyərdi ki, kim məni sevirsə, qoy bunları da sevsin. Sahabələr hamısı Peyğəmbər sallallahu aleyhi ve sellemin nəvələrini, bu iki nəfəsini çox istəyirdi.